Sumqayıt Şəhər İcra Hakimiyyətinin və Sumqayıt Bələdiyyəsinin birgə təşəbbüsü ilə 44 günlük vətən müharibəsində şəhid olan Elton Əliyevin ailəsinin yaşadığı Yaşıldərə yaşayış masivi 2-ci məhəllə asfaltlanır. Əraziyə yüksək standartlara cavab verən asfalt döşənir. Qeyd edək ki, asfalt işləri yekunlaşdıqdan sonra ərazidə abadlıq işləri aparılacaq. Bildirək ki, Sumqayıt Bələdiyyəsi tərəfindən daim şəhid ailələri və qazilər diqqətdə saxlanılır. Onların etdikləri müraciətlər dərhal həll olunur. Bu da dövlətimizin şəhid ailələrinə və qazilərə göstərdikləri diqqətin bariz nümunəsidir. Diqqətə çatdıraq ki, hava şəraitinin əlverişli olması səbəbiylə Sumqayıt Bələdiyyəsi tərəfindən daxili imkanlar hesabına müxtəlif ərazilərə yüksək keyfiyyətli, standartlara cavab verən asfalt örtüyü salınır ki, bu da sakinlərin ürəyincədir.